Sürətlə, sürətlə. Əla Rəhman, əla. Hə, Efendiyev, sürətlə. Rəhman, işıqları yandır orada. Əhsən. Əla uşaqlar. Biraz daha sürətlə. Cəhdi var artıq. Əla İsmail. Meybulay, sürətlə. Hele sürekli. Ah ne. Pencere oynuyor Cefer. Rengin sağına çık, soluna çık. Kollar uzat Rahim. Müsaf süret artır. Pencerelerde oynuyor ya. Ruzu elinle ayağınla. Albukay daha süretle.